Dəyərli izləyicilərimiz, hər vaxtınız xeyir olsun. Bu gün sizə Masazır qəsəbəsində çox gözəl, Masazır qəsəbəsində ümumiyyətlə görmədiyimiz bir proyektdə həyət evini təqdim edirəm. Bir mərtəbəli, kompakt, qiyməti münasib yerləşmə yeri Masazır qəsəbəsində Yeni Bakı yaşayış kompleksinin arxa hissəsində 3 sot torpaq sahəsində inşa olunmuş, bax bu gözəl evimiz satışdadır. Həyətin ön hissəsində bax belə bir yaşıllıq hissəsi var. Bax bu hissədə də rahatlıqla 6-7 avtomobilinizi saxlamaq üçün geniş bir həyət yanı hissəsi var. Deməli, evin bu hissədən zirzəmi hissəsidir. Yəni adam boyu hündür bir zirzəmisi var. Rahatlıqla otaqların alt hissəsini keçid etmək mümkündür. Deməli, bax burada teras hissəsidir. Bax belə bir teras hissəsi var. Və bu terasın alt hissəsi ehtiyat su çənidir. Yəni 10 tonluq ehtiyat su çənidir. Bax giriş qapısına qədər görürsünüz, yəni çox gözəl işlər görülüb. Keçirik evimizin içəri hissəsinə. Təmir çox mükəmməl şəkildə, çox səliqəli, əla aparılıb. Bax belə bir gözəl giriş hissəsidir. Raçkını çıxardım. Baxın. Dartma tavandan istifadə olunub. Gəlin bu hissəyə qonaq otağına baxaq. Bir dənə belə bir səliqəli qonaq otağı var. Həqiqətən də, yəni satışda ev çoxdur. Yəni bugünkü əmlak bazarında, Masazır qəsəbəsində də ümumiyyətlə əmlak da çoxdur, evlər də çoxdur. Amma bu cür incəliklərinə fikir verilmiş ikinci bir ev yoxdur. Bax bu hissədə belə bir gözəl TV stand yığılıb. İstilik bateykaları var. Ərazidə bütün kommunallar mövcuddur və gördüyünüz kimi belə bir dekor yığılıb dəhliz hissədə. Dəhliz isə ümumiyyətlə istipoldur. Yəni qranit gördüyümüz hər bir yer istipolla təchiz olunub. Bax belə burada mətbəx hissəsidir. Mətbəx mebeli yığılıb, gözəl işıqlar yığılıb tavandan. Gəlin zəhmət olmasa bura, qardaşım bax. Bu hissədə belə bir yataq otağıdır. Gözəl bir yataq otağı var. Geniş ölçüdə. Gəl bax qardaşım, bu hissədə növbəti yataq otağıdır. Çox səliqəli şəkildə. Burada sanitar qovşaqdır. Tavanı göstər bir dənə. Tavanı göstər. Operatorumuzu da göstərəcəm sonunda sizə. Qardaş çox əziyyət çəkir. Bax, burada da bir dənə belə yataq otağıdır. Əziz dəyərli izləyicilərimiz, qiymət isə 139 min manat. Əlaqə nömrəmiz 055 966 45 00 nömrəsi ilə əlaqə saxlayıb ətraflı məlumat ala bilərsiniz.